Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Azərbaycanda Silahlı Qüvvələr günüdür. 1918-ci ilin mayın 28-də qəbul edilmiş Azərbaycan Xalq Cumhuriyyətinin Azərbaycanın İstiqlal Bəyannaməsində Azərbaycanın Silahlı Qüvvələrinin yaranması qeyd edilib. 1918-ci il mayın 28-də yaradılan ilk kabinetdə Azərbaycan hökumətinin müdafiə naziri vəzifəsinə General Xosrov bəy Sultanov təyin edilib. Azərbaycan Xalq Cumhuriyyəti yaradıldığı ilk dövrlərdə onun hərbi qüvvələri 600 nəfərlik könüllü dəstədən ibarət olub. Hökumət 1918-ci il iyunun 19-da ölkə ərazisində hərbi vəziyyət elan edib. Azərbaycan Xalq Cumhuriyyəti Nazirlər Şurasının 1918-ci il 26 iyun tarixli qərarı ilə Çar Rusiyası dövründə Vəhşi Diviziya adlanan keçmiş Tatar süvari alayının əskərlərində formalaşdırılmış və General Əliağa Şıxlinskinə rəhbərlik etdiyi müsəlman korpusunun əsasında ilk ordu hissəsi 5000 nəfər şəxsi heyəti olan Əlahiddə Azərbaycan Korpusu yaradılıb. İyulun 11-də hökumət fərmanı ilə hərbi səfərbərlik elan edilib. Azərbaycan Respublikasının 1894-99-cu illərdə anadan olmuş bütün müsəlman vətəndaşları orduya hərbi qulluğa çağırılıb. 1920-ci ildə Azərbaycan Sovet Rusiyası tərəfindən işğal olunduqdan sonra Azərbaycanın hərbi nazirliyi rəsmən ləğv edilib. Azərbaycan ordusunun 21 general 15-i bolşeviklər tərəfindən güllələnib. Azərbaycanın dövlət müstəqilliyinin bərpasından sonra 1991-ci il sentyabrda Ali Sovetin qərarı ilə müdafiə nazirliyi, oktyabrın 9-da isə qarşıdakı 3 ay ərzində Azərbaycan silahlı qüvvələrinin yaradılması barədə qərar qəbul edilib. Azərbaycan Prezidenti Əbülfəz Elçibəyin 1992-ci il 18 sentyabr tarixli fərmanı ilə ilk olaraq oktyabrın 9-u Azərbaycan Respublikası Silahlı Qüvvələri günü elan edilib. Lakin 22 may 1998-ci ildə Prezident Heydər Əliyevin fərmanı ilə 26 iyun Silahlı Qüvvələr günü kimi qeyd edilməyə başlayıb. Azərbaycan Silahlı Qüvvələrinə Azərbaycan Quru Qoşunları, Azərbaycan Hərbi Hava Qüvvələri, Azərbaycan Hərbi Dəniz Qüvvələri daxildir. Birləşən qüvvələrə Azərbaycan Respublikası Daxili Qoşunlar, Azərbaycan Milli Qvardiyası, Azərbaycan Respublikası Dövlət Sərhəd Xidməti və Azərbaycan Respublikası Xüsusi Dövlət Mühafizə Xidməti daxildir. Azərbaycan, Türkiyə və Pakistan xüsusi təyinatları birgə hərbi təlimlər keçirəcək. Təlimlərin sentyabr ayında keçiriləcəyi gözlənilir. Bu barədə məlumatı Müdafiə Naziri General Polkovnik Zakir Həsənov deyib. O deyib ki, Azərbaycan, Türkiyə və Pakistan xüsusi təyinatlı qüvvələrinin sentyabr ayında təlimləri gözlənilir. Stat, biz buna hazırlıqlarımızı görürük. Artıq ekspert qruplarının bir qismi Azərbaycandadır və təlimin keçiriləcəyi ərazini yoxlayırlar. Bizim hazırlığımızı da yüksək qiymətləndirir. Statın sonu. Öz məkirləmələrindən əl çəkməyən ermənilər indi də ağaçlarımıza minalar quraşdırıblar. Belə ki, Anamanın verdiyi məlumata görə, ermənilər Xocavənd ərazisində olan ağaçlara piyada əleyhinə MON-100 istiqamətlə idarə olunan qəlpələnən mina növünə aid olan minalar quraşdırıblar. Qəlpələri 100-160 metrə qədər məhv etmə qüvvəsinə malik olan bu minaların ümumi çəkisi 5 kilogramdır. 2 kilogramı partlayıcı maddələrdir. İbarətdir. Minanın işə düşməsi nəticəsində yüksək sürətlə ətrafa 400 ədəd 1 sm ölçüdə qəlpələr yayılır. Eyni zamanda partlayış vaxtı minanın korpusunun metal hissələri yan və arxa tərəflərə 30-35 metr məsafədə təhlükə törədir. 100 metr məsafədə qəlpələr təxminən 6,5-9,5 metr enində və 6 metr hündürlüyündə ərazini əhatə edir. Piyadə əleyhinə minalar canlı qüvvələrin xəsarət alması və öldürülməsi üçün istifadə edilir. MON-100 tipli qəlpələnən minalar isə canlıların kütləvi şəkildə məhv edilməsi üçün nəzərdə tutulub.
Prezident İlham Əliyev Azərbaycan Respublikasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə Rusiya Federasiyasının Rəqəmli İnkişaf, Rabitə və Kütləvi Kommunikasiyalar Nazirliyi arasında rabitə və informasiya texnologiyaları sahəsində əməkdaşlıq haqda sazişin təsdiq edilməsi barədə fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə Rusiya Federasiyasının Rəqəmli İnkişaf, Rabitə və Kütləvi Kommunikasiyalar Nazirliyi arasında rabitə və informasiya texnologiyaları sahəsində əməkdaşlıq haqda 2021-ci il mayın 20-sində Moskva şəhərində imzalanmış saziş təsdiq edilib. Bu fərmanda göstərilən saziş qüvvəyə mindikdən sonra Azərbaycan Respublikasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi onun müddəalarının həyata keçirilməsini təmin etməli. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi sazişin qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə Rusiya Federasiyası hökumətinə bildiriş göndərməlidir. Avropa İttifaqının 3 ölkəsinin Avstriya, Litva və Rumıniya Xarici İşlər Nazirlərinin başçıları, Avropa İttifaqı Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Joseph Borrellin tapşırığı əsasında Cənubi Qafqaza səfər ediblər. Səfər çərçivəsində nazirlər Azərbaycanda, Ermənistanda və sonda Gürcüstanda olublar. Bugün Tiflisdə keçirilmiş mətbuat konfransında Rumıniya Xarici İşlər Naziri Bogdan Aurescu Avropa İttifaqı ilə Azərbaycan arasında yeni sazişin bu ilin sonu nədir? İmzalanacağına ümid etdiyini bildirib. Stat. Azərbaycanda olarkən bu ölkənin Cənubi Qafqazın sabitliyi və firavanlığında əsas rola malik olduğuna inandığımızı bildirdik. Biz ümid edirik ki, hazırda Azərbaycanla Avropa İttifaqı arasında müzakirə olunan yeni saziş bu ilin sonuna dək imzalanacaq. Statın sonu. Bir neçə gün bundan öncə HMS Defender hərbi gəmisi Ukraynadan Gürcüstana səfəri zamanı insident baş vermişdi. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə ölkənin Qara Dəniz Donanması Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti ilə birlikdə Britaniya hərbi dəniz qüvvələrinə məxsus mina daşıyan HMS Defender gəmisinin Qara Dənizdə sərhədi pozduğunu aşkarlayıb və sərhəd keşikçi gəmisi xəbərdarlıq atəş açıb. Su-24M bombardımançı təyyarəsi xəbərdarlıq məqsədi ilə bomba atmışdı. Böyük Britaniya Müdafiə Nazirliyi isə hadisə ilə əlaqədar açıqlamasında insidentin baş verməsi ilə bağlı məlumatları təqdim etmişdi. Bugün Britaniya Hərbi Dəniz Qüvvələrinə məxsus həmin HMS Defender gəmisi nəhayət ki, Gürcüstanın Batumi limanına çatıb. Bu barədə Gürcüstan Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, hərbi gəminin Gürcüstana səfərinin məqsədi Böyük Britaniya və Gürcüstan arasında müdafiə və təhlükəsizlik sahələrində yaxın əməkdaşlıq əlaqələrini nümayiş etdirməkdir. HMS Defender-in hər iki ölkənin hərbi dəniz qüvvələrinin iştirakı ilə Qara Dənizdə baş tutacaq təlimlərdə iştirak edəcəyi deyilir. Beynəlxalq işgəncə qurbanlarına dəstək günü ərəfəsində Avropa Şurası Parlament Assambleyasının 24 üzvü Azərbaycanda işgəncələrin araşdırılması təşəbbüsü ilə çıxış edib. 1551 sayılı müvafiq sənəd iyunun 25-də Avropa Şurası Parlament Assambleyasının saytında dərc edilib. Turan İnformasiya Agentliyinin verdiyi məlumata görə, araşdırmanın təşəbbüskarı İtaliyalı senator Robert Rampindir. Sənəd müəllifləri tərtər işində miqyaslı işgəncələr faktorudur. Ilə əlaqədar araşdırmanın zəruriliyini bildiriblər. Belə ki, 200-dən artıq hərbiçi bu işin qurbanı olub, onlardan 11-i dünyasını dəyişib. Avropalı parlamentarilərin hazırladığı sənəddə deyilir ki, Parlament Assambleyası Azərbaycanda işgəncələrə və qeyri-insani rəftara dair məlumatların sayının artmasından narahatdır. 2017-ci ildə Azərbaycanın cəbhə bölgəsindən olan 1000-dən çox hərbiçi və mülki şəxs casusluqda və dövlət xəyanətində şübhəli bilinərək saxlanılıb. Onlar barəsində 200-dən çox cinayət açılıb, onların çoxu işgəncələrə və qeyri-insani rəftara məruz qalıb. 2017-ci il mayın 1-dən 17-sinə dək işgəncələr nəticəsində 11 nəfər dünyasını dəyişib. 25 nəfər işgəncə altında dindirmə zamanı əldə edilmiş məlumatlar əsasında dövlətə xəyanətə görə mühakimə olunub və 7 ildən 20 ilə dək müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum ediliblər. İşgəncə altında qətlə yetirilmiş 11 nəfərdən 5-i ölümündən sonra bəraət alıb. Azərbaycan hakimiyyəti güya işgəncə və qeyri-insani rəftərə məruz qalmış 135 nəfərdən yalnız 102-sini zərər çəkmiş kimi tanıyıb, lakin heç kim dəyən zərərə görə kompensasiya almayıb.
Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən günəşli keçəcək. Bakıda və Abşeron yarımadasında havanın temperaturu gecə 24-26 dərəcə isti, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sunu təşkil edəcək nisbi rütubət gecə 45-55, gündüz 30-35% olacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 25-26 dərəcə isti, cənub çimərliklərində isə 27 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq. Yağış yağacağı ehtimal olunur səhər, bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25 dərəcə, gündüz 35-40 dərəcə isti, bəzi yerlərdə temperatur 43 dərəcəyə qədər qalxacaq. Dağlarda gecə 15-20 dərəcə isti, gündüz 28-33 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.